Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəllabad, Mingəçevi şəhərlərinin və Abşeron, Bərdə, Salyan, Xaçmaz, Göranboy, Göygöl rayonlarının ərazisinə şəxslərin giriş-çıxış məsələsi bir sıra qaydalarla həyata keçiriləcək. Xəbər veririk ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah sərt karantin rejiminin yumşaldılması istiqamətində növbəti tədbirlər paketində əksini tapıb. Bildirilib ki, yaxın qohumunun dəfnində iştirak etmək istəyən şəxslər Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbətçi hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə icazə almalıdırlar. Bundan başqa, təxirəsalınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar həkim tərəfindən verilən arayış və beynəlxalq və ölkədaxili uçuşlara müvafiq reys üçün bileti olan şəxslər biletləri əsasında dövlət sərhəd müvafiq qaydada ölkəyə daxil olan şəxslərin yaşadıqları və ya olduqları yerə gəlməsinə isə onların pasportuna vurulmuş ştamp əsasında hərəkət edə bilərlər.